uşaqlıqda qəribə yuxular görürdü. Ayılan kimi anasına danışırdı. Bir dəfə qonşuluğa qoca bir molla gəlmişdi. Ana qızının yuxularından ona danışdı. Molla Qur'anı açdı. Dedi, sənin qızına vergi verilib. O bəstəkar olacaq. Amma o 16 yaşında ailə qurdu. Sənətə atdı. Dedi, qadın üçün hər şeydən əvvəl ailədir. İki övlad anası oldu. Ələkbərin və Gülşənin Bu 7 il ərzində hərdən-nəsə yazırdısa da, konsert filan barədə düşünmürdü. Sadə musiqi müəllimi kimi həftədə 2 dəfə musiqi məktəbinə gedir, gəlirdi. Hətta qohum-qonşu anasına deyirdilər ki, nə oldu bəs? Deyirdiz, qızınız yuxu görüb, ona vergi verilib, bəstəkar olacaq, amma ondan heç nə olmadı. Nə oldu, olmadı, bu həyat nağlı belə başladı. uşaqlıqdan meyli, həvəsi rəssamlığa idi. Amma onda nədənsə rəssamlıq alınmırdı. Deyəsən bu sardan qabiliyyəti yox idi. Qəşəng rəqs edirdi. Anası onu yaxınların, qohumların toy şənliklərinə aparırdı. Evə gələn kimi bu qız toyda oynayan qadınları yamsılıyardı. Kim necə oynayır? Siyəzəndə yaşayırdılar. Həyət evləri var idi. Qız oynayır Evdəkilərin, qonşuların xoşlanına gəlirdi. Əl çalır, gülürdülər. O vaxt bu qız şeir söyləməyi də sevirdi. Amma heç özündən xəbəri yox idi ki, içində qaynayan vulkan lavası püskürməyə fürsət gözləyir. Bu musiqi lavası idi. Stolun üstündə çalırdı. Pətrə də çalırdı. O qədər çalırdı ki, əllərinin içi qıpqırmızı olur, kəsilirdi. Babası Şəráfəddin və nənəsi Səmərrux xanım Bakının mərkəzində yaşayırdılar. Bir gün bu olanları anası onlara danışır. Səmərrux nənə özü bir çox alətlərdə çalmağı bacardığından nəvəsinin içindəkini duyur və baba ilə birləşib nəvəsinə balaca nağara alıb yollayır. Qız onu partladır çalmaqdan. Hardan musiqi aləti görürdü, istəyirdi çalsın. Bu dəfə də nənə ilə baba ona qarmon alıb göndərdilər. Dayısı gözəl qarmon çalırdı. Çoxlu tələbələri də var idi. Şagirdlərini öyrədir. Bu qızcığazsa da bayaq dayısı uşaqlara nə öyrətmişdisə, baxdığını çalırdı. 2-ci sinifdə oxuyanda Sumqayıta köçüllər. Qarmon çalması ilə yanaşı Elsa şeir yazmağa da başlayır. Sonra elə olur, Elsa başlayır yazdığı şeirlərə musiqi bəstələməyə. Anası görür ki, qızı mahnı yazırsa, demək ona pianino lazımdır. Elsa bu xəbəri eşidəndən kimi ağlayır. Yaxın qonşulara yalvarmağa başlayır ki, "Nə olar? Anama deyin məni qarmondan ayırmasın." O qədər ağlayır ki, ağlamaqdan gözləri şişir. Çünki balaca Elsa fikirləşirdi ki, qarmon çalıb toylara getsin xoşuna gəlirdi o vaq qız toylarında qadınların çalmağından. Ananın elə bir imkanı olmasa da, bir tər edib qızına pianino alır. Sonra oturub başa salmağa başlayır ki, qızım, sənin özündən xəbərin yoxdur. Sən bəstəkarlığ edirsən, mahnı yazırsan. Ona görə sən mütləq pianinoya getməlisən. İndi Elza Əlehə hey, qurban olmanam, nə yaxşı məni pianinoya qoyub deyir. Hətta ona da çox sevinir ki, Nə yaxşı ki, çalmağa qarmondan başlayıb. Barmağında milli ritimlər, muğamladlar yaranıb. Beləliklə orta musiqi təhsili alandan sonra Elza alət təhsili alır. Konservatoriyanın bəstəkarlıq şöbəsini bitirir. Allah Taala tərəfindən verilən bu vergi ana əziyyəti ilə üzə çıxdığı üçün o, anasının adını öz adı ilə qoşa yazdırmağa başlayır. Elza Seyidcan zanın mahnıları oxunmağa başlayırdı. Amma gənc bəstəkar olduğu üçün ona daha çox təcrübəsiz müğənnilər müraciət edirdilər. Baxırdı ki, birinin səsi yox, birinin ritmi yox. Fikirləşirdi. Düzdür, mahnın müqabilində yaxşı pulu, şəraiti ola bilər, amma belə getsə, sənəti ölər. Yaхуд belə də olurdu ki, mahnısını götürəndə müğənnidəyirdi. Bu hələ cəmata çatmır. Yeri gələndə oxuyacağam. Yerinə vaxt gələcəyi idi, bilinmirdi. Axı o da mahnısının oxunmasını, səslənməsini istəyirdi. Bu gün Elza Seyid Cahan müəyyən auditoriya tərəfindən qəbul olunursa, bu o demək deyil ki, elə əvvəldən belə olub. Yox. Müğənnilər olub ki, onlara mahnı vermək üçün dəfələrlə zəng vurub, xahiş edib. Onlar isə görüşərək desələr də boyun qaçırıblar. Brilliant Dadaşova Elza'nın Toy Adamları mahnısını oxuyandan tamaşaçılar onu bəstəkər müğənni kimi görəndən və mahnılarını eşidəndən sonra bu dəfə artıq müğənnilər zəng edirdilər ki, mahnı istəyirik. Amma artıq vəziyyət dəyişmişdi. Allah Taala elə bir günü-gündən möcüzələr bəxş etməyə başlamışdı. Elza bir gün baxıb gördü ki, özü mahnılarını müğənnilərdən yaxşı oxuyur çalışdı, öz üzərində işlədi, muğamla məşğul oldu. Konservatoriyanın vokal şöbəsini bitirən bacısı Rasimədən vokal dərsləri aldı. Səsini bir az da düzəltdi. Bir dəfə üçlüyün tərkibində Mədəniyyət Nazirliyinin xətti ilə Qırğızistanda 24 ölkənin qoşulduğu festivalda oldu. Özü gözləmədiyi halda ən yüksək yerə, 1-ci yerə layiq olduğu elan edildi. и inanmadı, çünkü ilk ки, Это трио Мы приехали из Азербайджана. Вы знаете, это трио, я думаю, что они выделяются своей неординарностью. Эльза Сид композитор, певица, джаз и поп-музыки, звезда азербайджанской эстрады. İnsan ömrü boyu nəsə öyrənirsə, heç biri hədər getmir. Nə vaxtsa, nə formadasa qarşısına çıxır. Allah xırda zəhməti belə itirmir. Bu gün Elzanın musiqisində ritm zəngilliyi varsa, bu nağara çalmağından irəli gəlib. Milli ladlar varsa, qarmondan. La belə geyimləri olsun. Deyirlər ki, Elzanın musiqisi kimi geyimləri də qəliz və qəribədir. Bu hələ orta məktəb yaşlarından başlanıb. Dizayneri böyük bacısı Leyla olub təsəvvür edin 1980-ci ildə Lalənin Moskvadan gətirdiyi tüllü papaqla Elsa məktəbə gedirdi. Ona baxıb gülürdülər, amma o bacısının dediyinə əməl edib papaqı başından çıxarmırdı. Belə geyimlərin sayı illər getdikcə artırdı. Düzü elə bir mahnılar da qərbə geyinməyi tələb edir və o özünü bu geyimlərdə çox rahat hiss edir. Ümumiyyətlə nə geyim alıb gətirsə, gərək mütləq ona nəsə əl gəzdirsin, dəyişilik yetsin. Əlindən toxunmaq da gəlir. Pianoçu, bəstəkar və müğənnisi. Bunlar hamısı bir qadında. Elza Sey cəhanda cəmlənir. O, Azərbaycan bəstəkarlığına yeni stil, yeni obraz gətirib. Caz, muğam, pop, estrada və mahnı janrının zərb və ritm zənginliyi ilə sintezlənə bilib. Bir çoxları bunu novatorluq, bir çoxları isə gəliz musiqi adlandırır. Hər bir halda Eza Seyid Cəhan nə özündən əvvəllkilərə, nə də yaşıdlarına bənzəyir.